Fuad bəy, siz bu gün Avropa İttifaqının səfiri ilə görüşmüsünüz. Bu görüşdə nələr müzakirə olunub və konkret hansı addımların atılacağı gözlənilir? Görüşdə əsasən mövzu olub bu Azərbaycan Xalq Hərəkatının son vaxtlar deməli təzyiqlərlə bağlı bu. Bilirsiniz ki, bu keçən həftə keçirilən Milli Şuranın keçirilən piket zamanı həm məni, həm Azərbaycan Xalq Hərəkatının qurultaya hazırlıq üzrə təşkilat komitəsinin digər üzvü Asif Şakir oğlunun sonra ANTV deməli saytın baş redaktoru Aslan bəy saxlanması müzakirə olunub. İskəndər Həmidovun qayıdışı bu bilirsiniz ki, səyahətində bir problem yaranmışdı. Əsas bu mövzular olub. Sözsüz ki, cənab səfir narahatçılıq hissləri ilə qarşıladı bu təzyiqləri, bu həbsləri. Sonra ümumi vəziyyət, yəni ki, Azərbaycanda ictimai-siyasi vəziyyət, müxalifət və iqtidar deməli məsələləri müzakirə olundu. Regional məsələlər deməli qaldırıldı və Türkiyə ordusunun Suriyada keçirilən deməli hərbi əməliyyat müzakirə olundu. Azərbaycanın Avropa İttifaqı ilə bağlı danışıqlar və nəzərdə tutulan Avropa İttifaqının deməli o saziş biz müzakirə etdik. Ümumiyyətlə belə maraqlı görüş oldu. Fəhad bəy, Avropa İttifaqından ümumiyyətlə beynəlxalq təşkilatının nümayəndələri hər zaman müzakirə mövzusu olur. Siz necə onların səmimiyyətinə inanırsınızmı? Yəni həqiqətən də sırf yəni dəstək məqsədi ilə, sizi dinləmək məqsədindən görüşüb. Hər halda insan hüquqları belə deyək, bu məsələdə onlar çalışırlar müxalifətə dəstək versinlər və bu cür deməli arzu olmayan deməli hadisələri onlar qeydə alırlar və sözsüz ki, Avropaya deməli baş ofisinə göndərirlər. Məncə bu məlumatlar olmalıdır və bunun nəticəsi olaraq misal üçün Azərbaycanın Xalq Hərəkatının məclisdən sonra və biz mitinqə hazırlıq deməli bu may iyun aylarında hazırlıq təşkilat komitəsi deməli işində bu çox bizə belə deyək dəstək oldu. Yəni ki, həbslər olunmuşdu, səhv etmirəmsə, deməli 200-ə yaxın, yəni ki, bu qədər adam həbs olunmuşdu, sonra buraxılmışdı, amma 2 nəfərin deməli həbsi və bir nəfərə 30 sutka, obusuna 15 sutka verilməsi və bu təzyiqlərin dayandırılması üçün bizə deməli Avropa belə deyək, Şurası Avropa İttifaqı tərəfindən, Avropada olan beynəlxalq təşkilatı tərəfindən və Amerika Birləşmiş Ştatlarının səfirliyi tərəfindən bizə dəstək oldu və bu təzyiqlər dayandı. Sözsüz ki, bu məlumatlar əsasında onlar bizə dəstək verdilər və hakimiyyətə təzyiq etdilər ki, bu belə deyək, təzyiqlər dayansın və bizim üzvlərimiz azadlığa buraxılsın. Amma digər məsələlərdə sözsüz ki, indi mən çalışdım bu Avropa İttifaqının saz işin bağlanması ilə bağlı və gecikməsi ilə bağlı müəyyən öz fikrimi bildirdim. Sonra Azərbaycanın Dünya Ticarət Palatasına üzv olmağın məsələsini, daha doğrusu üzv olmamağın istəməyinin məsələsini biz müzakirə etdik və məncə maraqlı bir söhbət oldu. Təşəkkür edirik.